Azər Əsrət bizi xəttə gözləyir. Salam, sabahınız xeyir olsun. Salam, xoş gördük. Bəzi kəndlərə internet xəttinin çəkilməsi illərdir problemə çevrilib təbii ki. Kənddə əhali sayı azsa, ora internet xəttinin çəkilməsi üçün əsas ola bilərmi? Bu problem sizcə necə həll olunmalıdır? Sizin fikirlərinizi eşidək. Ümumiyyətlə, indiki dövrdə hər hansı kəndə internetin çəkilməsi problem olmamalıdır, xüsusən də Azərbaycan kimi bir yerdə. Çünki dövlətin də, özəl biznesin də imkanları yetərincədir ki, bu problemi həll edəsinlər. Əlbəttə ki, ola bilər, bəzən bəzi kəndlərdə 3-5 ev var, 7-8-9 belə ev olan kəndlər var. Uzaq məsafədə yerləşir, ona kabel çəkmək əlbəttə ki, əlverişli deyil. Lakin indi simsiz İnternet var, simsiz rabitə imkanları var, ondan istifadə edir, həmin kətləri də təmin eləmək lazımdır. Özəlliklə də bu pandemiya dövründə bu mütləq edilməlidir, çünki uşaqlar evdə oturub dərs keçirlər. Bəli, tamamilə razıyam. Amma məsələ ondadır ki, internet olmayanlar bir yana, internet olanlar da əlhəzar ağlayır ki, bəs sürət aşağıdır, qırılmalar olur. Necə həll eləyək bu problemi, nə məsləhət görürsünüz? Ümumiyyətlə, xidmətin keyfiyyətini necə yüksəltmək olar? Bu, əlbəttə ki, işə sahibkar yanaşmanın nəticəsidir. Çünki elə mənim özümün də bu dəqiqə Xaçmaz rayonunun Dəbəli kəndidir. Tez-tez şikayətlərim olur. Özəl provayderlərdən birinin internetindən istifadə edirəm. Sadəcə olaraq bəlli olur ki, kabel haradasa zədələnib, yəni bunu gəlib normal təmir eləmirlər. Yəni, yerlərdəki işçilərin öz işinə sahibkar yanaşması birinci problemdir. İkinci problem isə bəzən internetin təqdim edilən sürəti müqavilədə nəzərdə tutulandan aşağı olur. Yəni, tutaq ki, 10 nəfər müştəri üçün abunə üçün nəzərdə tutulan internet xidmətini bunlar satırlar 50 nəfərə, 50 abunəçiyə. Əlbəttə ki, elə olanda yüklənmə çoxalır və çoxaldığına görə də sürət aşağı düşür, keyfiyyət ümumiyyətlə zədələnir. Bu baxımda mən düşünürəm ki, istər özəl provayderlər, istər dövlət provayderləri işlərinə səhlənkar deyil, məsuliyyətli yanaşsalar problemi həll etmək çətin deyil. Bəs distant təhsil vaxtında, bilirsiniz ki, distant təhsilə keçdi şagirdlərin bir çoxu interneti olmadığından distant dərslərə qoşula bilmədi. Bunun məsuliyyətini bəs kim daşıyır? Əlbəttə, bunun məsuliyyəti o xidməti təqdim edənlərdədir. Lakin elə bir precedent, prosedur yoxdur ki, gedib onların yaxasından yapışasınız ki, bax, mən imtihanından kəsildim sizə görə, gəlin bu məsələni həll edin. Onların da həll etməsi mümkün deyil. Yəni, bu bir növ texniki problemdir, post-major halı da deyə bilərik. Lakin bu post-major halı əslində qalanda o xidməti təqdim edənlərin məsuliyyətsizliyindən qaynaqlanır və nəticə itibarilə də problemə heç bir dəxli olmayan şəxslər ziyan görür. Əlbəttə, normaldə əslinə qalanda buna görə istihlakçı həmin xidməti təqdim edən şirkəti, müəssisəni məhkəməyə verib təzminat tələb edə bilər. Əlbəttə, imtihanın o qiymətinin yazılmasını tələb edə bilməyəcək, çünki bu mümkün deyil, yəni belə bir prosedur yoxdur. Amma təzminat tələb edə bilər, yəni ən azından dəymiş ziyanın təzmin edilməsi, maddi şəkildə təzmin edilməsi üçün dava aça bilər. Təşəkkür, çox sağ olun. Azər bəylə danışdıq, internetlə bağlı.